qulaq var idi, dolan idim qabaqdan. İndi də işləmirəm, virus çıxandan bəri evdəyəm. Fərhəli eləyirdi, məlum zat da indi partdan, partdivdən işləmirəm. Qalmışam belə vəziyyətdə. Kanalımıza müraciət edən şikayətçi İmanov Elnur bildirir ki, 3-cü qrup əlildi və ailəsi ilə birlikdə çətin vəziyyətdə yaşayır. Övladlarından biri sümük boşluğu xəstəliyindən əziyyət çəkir. Buna görə də yeriyə bilmir. Şikayətçi əlavə edir ki, koronavirusla bağlı yaradılan karantin rejimi nəticəsində işə getmir və buna görə də maddi olaraq ailəsini dolandıra bilmir. Vətəndaş kanalımız vasitəsilə imkanlı şəxslərə müraciət edir və ailəsinə yardım edilməsini xahiş edir. Əlimdə bax bu gündəri. İşləmir, yanıq, evimdə şəraitimdə belə. Buna da müşkür. Qabaq var idi, dolan idim qabaqdan. İndi də işləmirəm, virus çıxandan bəri evdəyəm. Fərhəli eləyirdi, məlum zat da indi partdan, partdivdən işləmirəm. Qalmışam belə vəziyyətdə. Özüm də 3-cü qrup əlinlə Sabunçu rayonu Balaxanın 2-ci mədənində yaşayıram. Özüm də yarasızam, uşaqlarım da budur. Əlim də yanıqdır. İndi işləyirdim qabaqdan, indi işləmirəm. Virus çıxandan bəri evdəyəm. İndi uşağım da budur. Çöldə də biri var. O da yeriyəmi, sümükdən də sümük boşluğu var uşaqda. Onunca uşaq yeriyəmi deyilən qalmışaq belə. Sizdən xahiş edin, mənə köməkli elədiniz.